Əskərlərin siqaret problemi ilə bağlı rəsmi açıqlama. Müdafiə Nazirliyinin məlumatı ilə xəbər veririk ki, bəzi sosial şəbəkə istifadəçiləri hərbi qulluqçuların siqaret ilə təmin edilməməsi ilə əlaqədar narazılıqları əks etdirən videolar paylaşırlar. Bildiririk ki, Azərbaycan Silahlı Qüvvələrinin şəxsi heyəti üçün ərzaq payı normaları haqqında Nazirlər Kabinetinin müvafiq qərarında hərbi qulluqçuların tütün məmulatları ilə təmin edilməsi nəzərdə tutulmayıb. Bununla belə dövlət tərəfindən olunan humanitar yardımlar arasında müxtəlif növ siqaretlər də vardır ki, bunlar da tütün məmulatlarından istifadə edən hər bir hərbi qulluqçuya fərdi qaydada çatdırılır. Nazirlikdən bildirilib.